Böyük qayıdış proqramı çərçivəsində dədə-baba torpaqlarına geri dönən daha 22 ailəyə evlərin açarları təqdim edilib. Bugün Böyük Qayıtışın Zəngilan rayonunun Ağal kəndində 4-cü mərhələsi həyata keçirilir. Ümumilikdə 108 nəfərdən ibarət 526 sakinimiz doğma yurdunda yaşayırlar. Qeyd edək ki, köçürülən ailələr müvafiq qurumlar tərəfindən peşə ixtisaslarına və bacarıqlarına uyğun şəkildə işlə təmin ediləcəklər. Onlar müxtəlif dövlət qurumlarında, ictimai yaşa obyektlərində, tikinti şirkətlərində, tikiş fabrikində və digər yerlərdə çalışacaqlar. Bundan əlavə köçürülmüş əhali üçün bütün infrastruktur şərait, dövlət xidmət mərkəzi, məktəb, bağça, bank, poçt, ictimai yaşa obyektləri və s. imkanlar mövcuddur. Rövşən İlyasov, ASTV Xəbər.